X91 231 nüvəsinin 2 alfa və 1 beta mənfi çevrilməsi nəticəsində alınan nüvəni müəyyənləşdirin. Baxın, X91 231. Bilirik ki, bir dənə alfa çevrilmə zamanı yük ədədi 2 vahid, kütlə ədədi 4 vahid dəyişir. 2 alfa çevrilmədə isə artıq 2 dəfə çox olacaq. Yük ədədi 4 vahid dəyişəcək, kütlə ədədi isə 8 vahid dəyişəcək. Onda 2 alfa çevrilmədən sonra X nüvəsinin özümüzdən yazaq müəyyən bir Y nüvəsinə çevrilir. Onda yük ədədi 4 vahid azalacaq. 91-dən çıxırıq 4-ü, qalır 87. Kütlə ədədi isə daha doğrusu 8 vahid azalacaq. Olacaq 223. Düzdürmü? İndi bir dənə də beta mənfi çevrilməyə məruz qalır. Beta mənfi çevrilmə zamanında bilirik ki, kütlə ədədi dəyişmir. Yük ədədi isə mənfi olanda 1 vahid artır. Bu da tutalım çevrilsin bir Z nüvəsinə. Deməli, onda kütlə ədədi 223 olduğu kimi qalır. Yük ədədi isə 1 vahid artır, olur 88. Yəni, mənim X91 231 nüvəm 2 alfa 1 beta çevrilmədən sonra 88 223 nüvəsinə çevriləcək. Deməli, cavab olacaq B variantı.